Salam dəyərli izləyicilər, 30 dekabr 2023-cü il bu tarixə olan ən sonuncu xəbər blokumuzu təqdim edirəm. Türkiyə ordusu təslim olan terrorçuların verdikləri məlumatlar əsasında rekord sayda silah ələ keçirib. İran və Azərbaycan arasında Astarada yeni sərhəd keçid məntəqəsinin açılışı olub və bu barədə görüntülər sosial mediada və saytlarda yayımlanıb. AK Partiya sədri Tural Abbaslı prezident seçkilərində iştirak etməyəcək və bu barədə partiyanın qərarı açıqlanıb. Azərbaycan prezidenti İlham Əliyev Azərbaycan Xalq Cümhuriyyətinin banilərindən biri Azərbaycan Milli Şurasının sədri Məhəmməd Əmin Rəsulzadənin 140 illik yubileyinin qeyd olunması ilə bağlı sərəncam imzalayıb. Türkiyədə zəlzələ olub və Elazığ vilayətində baş verib, zəlzələ ocağı yerin 9,36 kilometrliyində baş verib və ən sonda tibb işçiləri ilə bağlı bir vacib xəbəri diqqətə çatdırıram. Hər kəs bu məlumatı paylaşa bilər, buradakı plus düyməsinə də toxuna bilərsiniz. Bu tibb işçilərinin əmək haqqına əlavənin müddəti artırılıb. Yeni növ koronavirus infeksiyası ilə mübarizə tədbirlərində iştirak edən tibb işçilərinin əmək haqlarına verilən əlavənin müddəti aprel ayının 1-nə qədər artırılıb. Bununla bağlı Başnazir Əli Əsədov qərar imzalayıb. Yeri gəlmişkən biraz sonra canlı yayımda olacağım və dəyərli izləyicilər, canlı yayımda bu və digər mövzular əsasında, daha doğrusu mövzularla bağlı, xüsusən də ilin yekunları ilə bağlı, öz xəbər kanalımızla bağlı sizə çox maraqlı məlumatları diqqətinizə çatdıracağım. Təşəkkür edirəm, çox sağ olun.